Hala baxırsınız, xəbər verdiyimiz kimi Azərbaycanın xalq rəssamı Tahir Salahov Bakıya gətirildi nəşi cənazəsi və bugün Tahir Salahovun birinci fəxri xiyabanda dəfn mərasim baş tutacaq. Mərasim deyərkən, yəni pandemiya şəraiti olduğuna görə hazırda heç bir mərasim təşkil olunmayıb. Sadəcə olaraq xalq rəssamı hazırda içəri şəhərə gətirilib və o burada onun ailəsi onunla kiçik bir vidalaşır. Vida mərasimidir. Biz qeyd elədim kimi pandemiya olduğuna görə içəri daxil ola bilmirik. Lakin sizə verə biləcəyim məlumat, əsas məlumat ondan ibarətdir ki, Tahir Salahov hardasa bir saat bundan sonra təxminən birinci fəxri xiyabanda dəfn olunacaq və həmin fəxri xiyabandan da təbii ki canlı yayımla sizə təqdim edəcəyik. Hələlik isə bizdən bu qədər, real izləmədə davam edin.